7 iyun Dünya Qida Təhlükəsizliyi günüdür. Bugün Birləşmiş Millətlər Təşkilatının 2018-ci il 20 dekabr tarixli qərarı ilə ərzaq təhlükəsizliyinin qida məhsullarının təhlükəsizliyi ilə sıx bağlı olması dünyada ərzaq istehsalatı, təchizatı zəncirinin daha da mürəkkəbləşdirdiyini, ticarəti, ümumilikdə bütün dünya iqtisadiyyatına mənfi təsiri nəzərə alınaraq təsis edilib və Dünya Səhiyyə Təşkilatının məlumatına əsasən dünyada hər il müxtəlif kimyəvi, bakteriya, virus, parazit və toksin kimi maddələrlə çirklənmiş qidaların istehlak edilməsi nəticəsində təxminən 600 milyon insanda qida zəhərlənmələri baş verir. Nəticədə yer kürəsinin hər 10 sakinindən biri tibbi müayinəyə ehtiyac duyur. Təəssüf ki, qida təhlükəsizliyi məhz mahiyyətini insanlar yalnız kiçik və ya iri miqyaslı qida zəhərlənmələri yaşadıqdan sonra anlayırlar. Qida Təhlükəsizliyi İnstitutunun Analitik Ekspertiza Mərkəzinin rəhbəri Tünzalə Qocayeva studiyamızın qonağı da elə bax, bu mövzunu müzakirə edəcək. Tünzalə xanım, salam, xoş gördük. Salam, gününüz xoş mübarək. Gördük. Təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun. 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günüdür. Ümumiyyətlə, bu, biz məlumat verdik artıq efrimizin əvvəlində, niyə təsis olundu, lakin nə əldə etdik, bugündən sonra nələr baş verdi? İstərdim bir növ həm tarixə toxunaq, həm də bax, bugünümüzdən danışaq. Bəli, siz də qeyd etdiniz, məlumat verdiniz. 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günüdür. Ümumdünya Qida Təhlükəsizliyi günü BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, Ümumdünya Səhiyyə Təşkilatı və Codex Alimentarius-un birgə təşkilatçılığı ilə qeyd olunur. Bu günün təsis olunmasında əsas məqsəd qida təhlükəsizliyinə diqqəti çəkmək, qida ilə bağlı yaranan risklərin qarşısını almaq, vaxtında aşkarlamaq və tədbirlər görməkdən ibarətdir. Qida təhlükəsizliyinə təmin etməklə biz həm insan sağlamlığını, eyni zamanda iqtisadi rifahı, beynəlxalq ticarətə çıxışı və dayanıqlı inkişafı təmin etmiş oluruq. Qeyd etdiyiniz kimi, qida təhlükəsizliyi günü ilk dəfə 2018-ci ildə təsis olunmuşdur və artıq 6-cı ildir qlobal şəkildə qeyd olunan bu gün hər il müəyyən bir çağırışlar, müəyyən bir şüarlarla müşahidə olunur. Bugün isə bu il qida təhlükəsizliyi gününün şüarı, çağırışı qida təhlükəsizliyi force major hallara hazır olun çağırışıdır. Bununla nə demək, biz nə deyə bilərik? Yəni, qida təhlükəsizliyinə nəzarət dedikdə, bu qida təhlükəsizliyi zəncirində iştirak edən hər bir kəsin roludur. Burada hər bir kəsin üzərinə məsuliyyət düşür. Yəni, kim olduğumuzdan və nə işlə məşğul olduğumuzdan asılı olmayaraq, biz hər birimiz süfrəmizə gələn qidanın təhlükəsiz olmağında mühüm rol oynayırıq. Bu istiqamətdə istər tənzimləyici orqanlar, dövlət qurumları, istər istehsalçılar və istehlakçılar üzərinə düşən bilməli olduqları müəyyən bir istiqamətlər var. Bunlar nədir? Dövlət qurumları, nəzarət orqanları bu sahədə mövcud olan qanunvericiliyi daha da təkmilləşdirilməli, force major hallara yarana biləcək böhran vəziyyətlərinə hazırlıqla bağlı müəyyən tədbirlər görə bilərlər, eyni zamanda yoxlama və monitoring tədbirlərinin sayını artıra bilərlər və xüsusən də istehlakçılar və istehsalçılar arasında bir məlumat mübadiləsini təşkil edərək, yəni marifləndirmə və məlumat mübadiləsi vasitəsilə onların bu halların qarşısını ala bilərlər. Eyni zamanda istehlakçılar, istehsalçılar daha doğrusu və qida subyektlərinin üzərinə düşən amillər nədən ibarətdir? Onlar da öz müəssisələrində, istehsal obyektlərində qida təhlükəsizliyi ilə bağlı nəzarət planlarını daha da təkmilləşdirə bilərlər və eyni zamanda qida yaranmış hadisələrdən, baş vermiş hadisələrdən nəzarət baş vermiş hadisələrdən dərslər çıxararaq, yəni daha da təkmilləşdirə bilərlər bu sistemi və istehlakçılarla sıx əlaqədə olmalıdırlar. İstehlakçılar isə öz növbələrində yarana biləcək hər hansı bir force major halda, böhran vəziyyətində bununla bağlı hansı tədbirlər görməli olduqlarını, necə davranmalı olduqlarını barədə mariflənməlidirlər, məlumatlanmalıdırlar. Tüzəli xan, biz bilirik ki, AKTA tərəfindən mütəmadi olaraq reydlər keçirilir. Elə bizdə də monitorlarda təqdim olunur həmin görüntülər ki,
qanunsuz və yaxud da o lazımi qaydada saxlanılmayan və yaxud da belə ev heyvanları, küçə heyvanları olan yerlərdə bəzən qidanlarının saxlanılmasına və s. biz görürük, müşahidə edirik bunu. Lakin son dönəmdə maarifləndirici proseslər nədən ibarət? AKTA tərəfindən hansı işlər real olaraq belə deyək, ərsəyə gətirilib və artıq siz onun belə deyək, tövhəsini də görmüşsünüz? İlk öncə qeyd edə bilərəm, biraz öncə də dedim ki, dövlət orqanları tərəfindən görülməli olan əsas işlərin biri nəzarət sistemlərinin təkmilləşdirməkdir. Bununla bağlı qeyd edə bilərik ki, Qida Təhlükəsizliyi Agentliyi tərəfindən 2023-cü ildə Ümumdünya Səhiyyə Təşkilatının, FAO-nun tərəfdaşlığı ilə və bir sıra dövlət qurumlarının iştirakı ilə ölkədə qida nəzarət sistemlərinin qiymətləndirilməsi aləti adlı bir layihə həyata keçirilmişdir. Bu layihənin məqsədi ümumilikdə ölkədə qida təhlükəsizliyi sisteminin qiymətləndirilməsindən ibarət idi. Layihə çox geniş bir layihə idi və bir il yarım davam etmişdi. Bu müddət ərzində müxtəlif kateqoriyalar üzrə qida təhlükəsizliyi sisteminin qiymətləndirilməsi aparılmışdır. Ümumdünya Səhiyyə Təşkilatının və FAO-nun müəyyən etdiyi ideal sistemlərin 25 səriştəsi üzrə qida təhlükəsizliyi sistemi Azərbaycanda işlək olaraq qiymətləndirilmiş və bütün bu səriştələrin nəzərə alındığı vurğulanmışdır. Bununla əlavə olaraq da qeyd edə bilərəm ki, Codex Alimentarius Fondu tərəfindən Azərbaycanda qida təhlükəsizliyinin vəziyyəti barəsində xüsusi videoçarx hazırlanmışdır və bu videoçarx Codex-in rəsmi web saytında yayımlanmışdır. Videoçarxda da qeyd olunmuşdur ki, Azərbaycanda qida təhlükəsizliyi sistemi işləkdir və qidalar təhlükəsizdir. İnsanlar rahat şəkildə qida istehsal və istehlak edə bilərlər. Siz də vurğuladığınız kimi bununla bağlı agentlik tərəfindən mütəmadi olaraq tədbirlər keçirilir. Həm istər qida müəssisələrində, istər həm idxaldan daxil olan qida məhsullarında eyni zamanda yoxlama və monitoring tədbirləri çərçivəsində müxtəlif növ qidalardan il ərzində monitorinqlər həyata keçirilir və onların yoxlamaları aparılır və bu yoxlamaların nəticələri ictimaiyyətə açıq şəkildə elan olunur və hər hansı aşkarlanan faktlarla bağlı məlumatlandırılır ictimaiyyət və bununla bağlı tədbirlər görülür. Tüzər xanım, ümumiyyətlə bu reytlərin keçirilməsi və daha sonra isə sizin də qeyd etdiyiniz kimi həmin o nümunələrin götürülməsi və analizlərin aparılması, yoxlamaların aparılması üçün təbii ki, müasir texniki bazaya ehtiyac var. Biz bilirik ki, AKTA-da bu laboratoriya mövcuddur. İstərdim məhz bu laboratoriyanın fəaliyyətinə toxunaq. Bəli, doğru vurğuladınız. Qida təhlükəsizliyinin təmin olunmasında əsas rolun biri də elə laboratoriyaların üzərinə düşür. Təsadüfü deyil ki, qeyd etdiyim qida zəncirinin sistemlərinin qiymətləndirilməsi layihəsində də laboratoriyaların rolu xüsusi olaraq vurğulanmışdır və bu layihə çərçivəsində də qeyd olunmuşdur ki, Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyaları istər maddi texniki bazası, istər cihaz və avadanlıqları və kadr potensialı cəhətdən müasir dünya laboratoriyalarından geri qalmır, müasirdir, çağdaşdır. Biz qeyd edə bilərik ki, artıq laboratoriyalarımız xüsusi təhlükəli heyvan xəstəliklərinin analizində, yeni növ virus və bakteriya mənşəli xəstəliklərin müayinələrinin aparılmasına tam olaraq hazır vəziyyətdədir. Tüzər xanım, biz reytlərə baxırıq. İndi bizdə monitorlarda da təqdim olunur bu reytlər və mütəmadi olaraq Real Televiziyası bu mövzuya çox həssas yanaşır və mütəmadi olaraq gündəmə də gətirir bu problemi. Misal üçün reytlərdə bəzən o qədər xoşa gəlməz vəziyyətlərə rastlaşırıq, o qədər xoşa gəlməz hallara şahidlik edirik və satıcılar buna, misal üçün mən o maarifləndirmə prosesinə toxunmaq istəyirəm ki, maarifləndirmə prosesi davam etsə belə, misal üçün o satıcı bilə-bilə ki, bunu burada saxlamaq olmaz, bu burada xarab olacaq, hansısa ərzaq. Onda həmin o mexanizm necə tətbiq olunur və maarifləndirmə prosesi necə aparılır? Həmin şəxslərə yenidən geri dönüş olunur mu? Maarifləndirmə tədbirləri biz həm institut tərəfindən, həm də agentlik tərəfindən aparılır. Ümumiyyətlə, aşkarlanan uyğunsuzluqlar barəsində əlbəttə ki, qanunvericiliyə uyğun olaraq tədbirlər görülür və bundan əlavə olaraq da həm institutun
nəzdində də mütəmadi olaraq qida istehsalçıları üçün təlimlər həyata keçirilir və bu təlimlər zamanı onların qida məhsullarının saxlanılması qaydaları, etiketlənməsi qaydaları, daşınması şərtləri ilə bağlı müxtəlif təlimlər, maarifləndirici xarakterli təlimlər həyata keçirilir. O təlimlərdə necə iştirak etmək olur? Bu təlimlər zamanı hər zaman məlumat verilir, ictimaiyyətə məlumat verilir və eyni zamanda sahibkarlara da məlumat verilir və onlar təlimlərdə iştirak edə bilərlər. Bu təlimlər maarifləndirici xarakterli təlimlərdə olur. Yəni, sahibkarlara siz məlumat verirsiniz və istəyən şəxs, yəni həmin o sahibkar kim istəyirsə qatıla bilər. Mən belə anlayıram, düzdür? Bəli, bəli. Müstəqil özləri seçim edir, iştirak etsinlər. İştirak edirlər və bəzən də qeyd etdiyiniz tədbirlərin, görülən tədbirlər çərçivəsində də onlar bir yerə toplanılaraq, yəni məlumatlandırılması üçün bu kimi tədbirlər həyata keçirilir, bu kimi təlimlər həyata keçirilir. Bəs o könüllü sahibkarlar deyək ki, təlimlərdə iştirak etmək üçün sizə müraciət edir, onların sayı çoxdurmu, yəni öz istəyənləri çoxdurmu? Bəli, onlar da mövcuddur. Bu könüllü şəkildə də təlimlərə qoşulub, yəni bu maarifləndirmə təlimlərində iştirak edən sahibkarlar mövcuddur. Tüzar xanım, bir də regionlara toxunaq. Təbii ki, biz reydlərə şahidlik edirik, amma bu həm paytaxt ərazisində, həm də rayonlarda təşkil olunur, səhv etmirəmsə. Bəli, reydlər bütün ölkəni əhatə edir, ölkə üzrə təşkil olunur, həm paytaxtda, həm də rayonlarda. Nümunələr də bizim həm paytaxtda fəaliyyət göstərən laboratoriyalarımıza, eyni zamanda regionlarda da fəaliyyət göstərən laboratoriyalarımızda müayinələri həyata keçirilir. Qısa məlumat vermək istərdim ki, bizim institutun tabeliyində fəaliyyət göstərən laboratoriyaların sayı hal-hazırda 17-dir və onlar həm Bakı şəhərində, 7-si Bakı və Abşeronda, onu isə bizim bölgələrimizdə fəaliyyət göstərir. Və bizim qeyd etdiyimiz kimi həmin force major hallara, böhran vəziyyətlərinə hazırlıqla əlaqədar olaraq nəinki stasionar tipli laboratoriyalarımız, eyni zamanda səyyar laboratoriyalarımız da mövcuddur ki, həmin bu səyyar laboratoriyaların xidmətlərindən biz qeyd etdiyiniz monitorinqlər və yoxlama tədbirləri zamanı istifadə edirik. Səyyar laboratoriyaların sayı hal-hazırda 8-dir. Onların 4-ü maşın tipli laboratoriyalardır, 4-ü isə çadır tipli laboratoriyalardır. Bu laboratoriyalar biz ölkədə keçirilən monitorinqlər, heyvan xəstəliklərinə bağlı keçirilən monitorinqlər, yoxlamalar zamanı, eyni zamanda bitki sağlamlığına bağlı keçirilən monitorinqlər zamanı istifadə edirik. Laboratoriyaların üstünlüyü ondan ibarətdir ki, onlar qısa müddət ərzində istənilən ərazidə, ölkənin istənilən ərazisində qurularaq istifadəyə hazır olur və yerindəcə müayinələrin həyata keçirərək nəticələrin əldə olunmasında bizə kömək edir. Mən qeyd etmək istərdim ki, bizim 2+ biotəhlükəsizlik səviyyəli səhra laboratoriyalarımız heyvan xəstəliklərinin müəyyənləşdirilməsində mühüm rol oynayır. Eyni zamanda regionda ilk dəfə olaraq ötən il fəaliyyətə başlamış səyyar fitosanitar laboratoriyamız, çadır tipli səyyar fitosanitar laboratoriyamız bitki sağlamlığı istiqamətində həyata keçirilən monitorinqlərdə nümunələrin vaxtında yerində analizin aparılmasında mühüm rol oynayır. Və bununla da qeyd edə bilərik ki, yanana biləcək böhran vəziyyətinin, force major hallarının qarşısının alınması üçün laboratoriya sistemi tam olaraq hazır vəziyyətdədir. İstənilən ölkənin istənilən ərazisində biz bu səyyar laboratoriyaların qısa zamanda quraraq onların imkanlarından istifadə edə bilərik. Tünzər xanım, yer gəlmişkən indi biz səhra laboratoriyalarından danışdıq. Mən özüm də çəkilişlər zamanı həmin o səhra laboratoriyalarında həm olmuşam çəkilişlərdə, həm ümumiyyətlə sizin əməkdaşların o yüksək peşəkarlığına şahidlik etmişəm. Elə bu mövzu ilə davam edək. Kadr potensialı bu istiqamətdə hansı fəaliyyət göstərilir və ümumiyyətlə AKTA-da fəaliyyət göstərən həmin o kadrların həm öz peşəkarlığı, həm də ki, yeni kadrların cəlb olunması istiqamətində hansı işlər görürsünüz? Bəli, burada əsas laboratoriyadan, maddi-texniki bazasından yanaşı xüsusi rol kadrların üzərinə düşür. Kadrlar bizim kadr potensialımız, bizim əsas qüvvəmizdir qeyd edə bilərik. Çünki biz kadrlarımızın, kadr potensialının inkişafına xüsusi önəm veririk. Onlar daim olaraq təlimlərə cəlb olunur, müxtəlif səriştəlik sınaqlarında iştirak edir.
edirlər və biz mütəmadi olaraq apardığımız sınaqların, müayinələrin nəticəsindən əmin olmaq üçün, keyfiyyətlə nəzarət etmək üçün, eyni zamanda kadr potensialının yüksəldilməsi üçün beynəlxalq səriştəlik sınaqlarına qatılırıq ki, bu çox böyük qürur hissi ilə deyə bilərik ki, biz hər zaman bu sınaqlardan çox yüksək nəticələr əldə etmişik. Eyni zamanda müxtəlif beynəlxalq təşkilatlarla, Avropa İttifaqının referans laboratoriyaları ilə əməkdaşlıq edirik və bu laboratoriyalarla əməkdaşlıq çərçivəsində də bizim kadrlarımızın digər əməkdaşlarla, digər həmkarlarla fikir mübadiləsi aparırlar, təcrübə mübadiləsi aparırlar ki, bu da onların inkişafına çox mühüm təsir göstərir. Çox sağ olun Tünzalə xanım. Təşəkkür edirik ki, studiyamıza gəldiniz və ümumiyyətlə Azərbaycandakı qida təhlükəsizliyi ilə bağlı izləyicilərimizi məlumatlandırdınız. Bir daha gününüz mübarək. Təşəkkür edirəm. Çox sağ olun. Qeyd edim ki, studiyamızın qonağı Qida Təhlükəsizliyi İnstitutunun Analitik Ekspertiza Mərkəzinin rəhbəri Tünzalə Qocayev idi və bugün 7 iyun dünyada qida təhlükəsizliyi günüdür. Bundan danışdıq və təbii ki, Azərbaycan da dünyanın bir parçası olduğu üçün Azərbaycanda da qida təhlükəsizliyi istiqamətində bu qurum hansı fəaliyyət göstərir, hansı işləri həyata keçirib, reydlər və eyni zamanda maarifləndirmə prosesinə də toxunduq.